Fədaiyə Laçın həbs ediləndə gecə zülüm-zülüm ağladım ki, niyə belə oldu? Özümü attım odun içinə, fədaiyə tanıyırdım, mənə o lazım idi, ancaq toyda görüşərdi, salam sağ ol edərdi. Bu sözləri müğənnim Manaf Ağayev Tarix Əliyevin Günə Bir Şov proqramında deyib. Sənətçi müğənni Fədaiyə Laçının çətin günündə ona dəstək olmadığından gileylənib. Getdim evlərinə, bacısına, anasına, oğluna dedim narahat olmayın, dostlarımdan da pul yığdım, 2 il onlara kömək etdim. Sağ olsun, çıxdı bu haqda hər yerdə dedi, amma zindandan ağır gün yoxdur, amma bütün günü canlı yayımda oturursan, məni millət qınayanda deyə bilməzdin ki, ay əmi oğlu, belə şeylərə fikir vermə, hamı səni tanıyır, Manafı tərifləmə, tərifləsən söyəcəklər. Manaf Ağayev keçmiş aparıcı İlham Mirzəyevdən də şikayət edib. İlham Mirzəyevə gələk. Həbsdə olanda getdim yanına. Dedim gələn olub, dedi yox. Dedim gələn də olmayacaq. Çünki bu cəmiyyəti bilirəm. O çıxana qədər evinə getdim, kömək etdim. Bir nəfərə deyib ki, Manafı müdafiə edə bilmərəm, məni söyəcəklər. Məni də sənin yanına gələndə söydülər ki, sən ara, o hara.